Qalaçan rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən reydlər zamanı xüsusi karantină rejimi qaydalarını əməl etməyən kafe aşkarlanıb. Rayonun Qazıma kəndində yerləşən Yeni Məkan adlı kafenin gecə saat 1-radələrində gizli şəkildə fəaliyyət göstərdiyi müəyyən edilib. Obyekti icarə əsasında işlədən Ramazan Nuriyev və orada olan 6 müştəri barəsində inzibati xəta haqqında protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərilib.